Bu eyni zamanda qütblər arası ziddiyyətdən doğan bir proses ola bilər. Həmçinin Rusiyada dövlət səviyyəsində qərarlara təsir etmək üçün əhalidə təşviş vahimə yaradaraq dövlət səviyyəsində bir narahatlığa, dövlət səviyyəsində hansı istiqamətdə bir boşluğa yol açan, xaosa yol açan məqsəd də ola bilər. Bu mənada əlbəttə versiyaları irəli sürmək çətindir, amma istənilən halda istintaqın nəticəsini gözləmək lazımdır. Bilirsiniz ki, indiki məqamda IŞİD-lə bağlı versiyalar ortadadır. Eyni zamanda Qərb xüsusi xidmət orqanlarının bu prosesdə əli olması ilə bağlı Rusiyada artıq rəsmi şəxslərin bu istiqamətdə konkret fikirlər var. Ukrayna məsələsi, Ukrayna xüsusi xidmət orqanlarının bu prosesdə izini axtaranlar var hətta. Həmçinin Rusiya daxilindəki, o bildiyiniz kimi, silahlı, müxalif qruplaşma olan Rusiya könüllüləri ilə bağlı versiyalar ortada. Amma istənilən halda bunlar yalnız versiyalardır. Nəticələr istintaqın araşdırmasından sonra bəlli olacaq. Bildiyimiz kimi bu günləri dünyada çox kəskin geosiyasi mübarizə getməkdədir. Ola bilsin ki, hələlik bu barədə qəti söz demək çox çətindir. Çünki Rusiya hüquq mühafizə orqanları məsələnin araşdırması ilə məşğuldurlar. Rəsmi bir versiyada mövcud deyil. Amma güman etmək olar ki, bu terror aktının geosiyasi mübarizənin Rusiyaya qarşı bir alətinə çevrildiyinə işarədir. Yəni, terrorun törədilməsi məqsədi kütləvi xof, qorxu törətməyə, qorxu yaratmağa hesablanıbdır və indiki şərtlər daxilində Rusiyaya qarşı ola bilsin ki, belə bir mübarizə forması əsas kimi diqqət mərkəzində saxlanıla bilər. Həmin o IŞİD izləri, belə deyək, gizlətmək üçün də ortalığa atılan bir əməliyyat ola bilər. Həmin o indi elə bil ki, 4 nəfər tacik elə bil ki, bu işdə yəni maşını tapıblar, içində sənədlər tapılıb. Bunlar da izləri belə deyək, gizlətmək üçün bir əməliyyat ola bilər. Düşünürəm ki, gözləməliyik. Gözləməliyik, ancaq çox belə deyək, məyus edici bir hadisədir. Yəni bir 15 ildir Moskvada belə bir hadisələr olmurdu və baxmayaraq ki, onların hüquq mühafizə orqanlarına, ABŞ, Britaniya xəbərdarlıq vermişdi ki, belə bir hadisə baş verə bilər. Ancaq azı, yəni kütləvi tədbir olan bir yerlərdə mühafizəni heç də möhkəmləndirməklə bağlı tədbirləri görmədilər. Bu, Rusiya daxilində olan bir prosesin tərkib hissəsidir. Əlbəttə ki, xarici mənbələr, xarici dairələr burada əsas vasitəçi rolunda çıxış eləyə bilərlər. Eyni zamanda maraqlıdır ki, Amerika Birləşmiş Ştatları da xəbərdar edici bəyanat vermişdir. Lakin təfərrüatı ilə bütün məlumatların verilməməsinin səbəbi də Rusiyanı çox pis vəziyyətdə qoymağa hesablanmışdır. Eyni zamanda bu məkanın mühafizəsinin də düzgün şəkildə təşkil olunmaması əlbəttə ki, suallar doğurur.